44 gün. Biz Cəbrayıl şəhərinin işğaldan azad etdikdən sonra bizə tapşırıq gəldi Hadrut qəsəbəsinə getməli idi. Yollandıq Hadrut qəsəbəsində. Müəyyən yüksəkləri işğaldan azad etdikdən sonra bizə tapşırıq verildi ki, Füzuli şəhərinə yollanmalıyıq. Onlar gözləmirdi ki, biz oraya gəlib çıxacağıq. Öz artı toplarını, yerin, mövqelərini dəyişmək üçün ora heyət gətirmişdi. 4 maşın gətirmişdilər. Biz onlara elə psixo atdıq ki, elə bir şeylərdi. Onlar yerindən tərpənməyə imkan tapa bilmədilər. O da artilleriya mərmisindən istifadə etməklə baxmayaraq biz yenə də öz Füzuli şəhərimizi işğaldan azad etdik və öz bayramımızı orada sancdıq. Nə qədər səslər də bayramımızı endisinə, ordumuzun qüdrəti ilə biz bu bayramımızı emməyə qoymadıq və orada dağlandırdıq. Baxıra kimi orada durduq. Unudulmayan 44 gün.